Səbəbə bir məqamda var, bir müzakirə mövzusu da var və bu daha çox bəzən Rus pərəstlərin mən əslində dilindən eşidirəm ki, dünyada davam edən indiki sistem böhranı Qərbin tətbiq etdiyi liberal dəyərlərlə bağlıdır. Doğrudan mı belədir? Bunu kim deyir? Daha çox Rus pərəstlər deyirlər, Rusiya. Baxın, əksinə baxsan, baxın müharibəni kim başladı? Ukraynaya qarşı Rusiya. İsrail də fərz. Nəyə görə İsrailin bundan qabaqcı baş naziri müharibə eləmirdi? Bu addımlar. Netanyahu hamı bilir ki, müharibə partiyasının başçısıdır. Bu adam nə vaxt hakimiyyətə gəlib müharibə aparıb. Özü radikal düşüncəli bir adamdır. Yazılan böyük əksəriyyəti onunla barışmır, onun siyasətini müdafiə eləmir. Əksinə bu gün dünyada bütün təhlükələr avtoritar rejimlərdən gəlir, diktatoriya, liberalizm kimi gözəl bir şey var. İnsana insan kimi baxan bir cəmiyyət, bir fəlsəfə niyə təhlükəli olmalıdır? Məsələn, mən sənə bir insan kimi baxıram, ləyaqət və hörmət eləyirəm. Bu sənin üçün təhlükə yarada bilərmi? Bütün dünyada baş verən təhlükələr avtoritar rejimlərdən, qeyri-qanuni hakimiyyətlərdən, korrupsiyonun rejimlərdən qaynaqlanır. Çünki cinayət elədiklərinə görə belə bir intriqalarda, belə bir çaxnaşmada maraqlıdır. Məsələn, Rusiya bu müharibədə Rusiyanın daxilindəki milyardlarla korrupsiyanı ört-basdır elədi. Çünki niyə? Hə, yazdı ki, müharibəyə getdi, tank belə vuruldu, samolyot belə vuruldu. Azərbaycan özündə də bu müharibədə, münaqişədə milyonlarla pullar pozulurdu da, bundan əvvəl Qarabağ tam azad olmamışdı. Hər dəqiqə bir atəşkəs oldu. Biz bu qədər silah attıq, bu qədər patron attıq. Heç məlum oldu ki, bəlkə də bunun yüzdə biri istifadə olunmurdu. Yəni müharibə böyük müharibədən böyük qazanc götürən qüvvələr var, böyük qazanc götürən adamlar var. Ona görə də bu müharibənin liberal dəyərlərlə əlaqələndirmək vicdansızlıqdan başqa bir şey deyil. Bu, əksinə azadlığa qarşı ən böyük qəsdir. Liberalizm də deməkdir, azadlıq deməkdir. Fərdə verilən azadlıq. Bəyəm biz köləliyin tərəfdarı olmalıyıq. Köləlik dünyada nizam yaradır bəyəm. Amerika dünyanın ən demokratik ölkəsidir. Orada qeyri-qanuni həbslər var bəyəm. Orada kim gəldilər, kim istəyir. Orada prezidentin belə günahı olsa məhkəmə qarşısında cavab verir. Avropa ölkələrində də həmçinin. Amma avtoritar ölkələrin hansında tutaq ki, hakimiyyət nümayəndələri məhkəməyə cəlb oluna bilər, seçki saxtakarlığı ilə bağlı ciddi addımlar heç birində. Baxın, son vaxtlar Azərbaycan xalqını Avropadan uzaqlaşdırmaq, liberal dəyərlərdən uzaqlaşdırmaq üçün bu cür ağılsız ideyalar ortalığa. Burada da məqsəd Azərbaycanı diktatura rejiminə yuvarlatmaq, Rusiyanın təsirində saxlamaq, Rusiya kimi müstəbi bir dövlətlə müttəfiq eləmək məqsədi güdür. Azərbaycan xalqı əgər indiki vəziyyətdə yaşamaq istəmirsə, bəs o liberal dəyərlərin Azərbaycanda oturuşmasına çalışmalıdır. İnsan hüquq və azadlığının Azərbaycanda bərqərar olmasına, konstitusiya və qanunların hakim mövqeyə durmasına çalışmalıdır. Onda biz bu vəziyyətdən çıxacağıq. Zaten liberal dəyərlər yoxdur biz bu gündəyik da. Suallar var. Xangi soruşur ki, Azərbaycan hakimiyyəti maraqlı olacaqmı ki, Fransaya nota versin mənim bir mühacir siyasətim. Əgər Azərbaycan hökuməti Fransadan tələb eləməsə ki, bu cinayət araşdırılsın, hətta özü təklif eləməlidir ki, bircə komissiyanın. Eləməyəcəksə, demək ki, Azərbaycan hökumətindədir. Ya bunu eli sifarişini Azərbaycan hökuməti verib, ya da Azərbaycan hökuməti Vidadi İskəndirin bu şeydə ölməsində maraqlıdır. Vəssalam. Bunu baş Azərbaycan hökuməti dərhal bu məsələ ilə bağlı aktiv qolunu sırmalayıb, bu məsələn ən azı özünü ittihamdan qurtarmaq üçün, ən azı özünü təmizləmək üçün, təmizə çıxartmaq üçün bu addım atmalıdır. Bunun başqa bir yolu yoxdur. Türkoğlunun bir sualı var, mən səsləndirəcəm, amma düzü tam da yəni biraz mənasını bilmirəm nə demək istəyir. Sərdar bəy, İsrail-İran qarşıdurması nəticəsində sizcə biz nə dərəcədə çətin vəziyyətdəyik? Böhran nə dərəcədə ağırdır? Azərbaycanı sosial, siyasi liberallaşmış hesab edirsiniz? Əvvəla Azərbaycan liberallaşmıyor bu heç. Azərbaycan hələ heç demokratik qədəm qoyub ki, liberallaşmaya da geçsin çıxsın. Azərbaycanda totalitar bir cəmiyyət var. İqtisadiyyata da total nəzarət var. Siyasi həyata da total nəzarət var, xalqın fərdlərinin üzərində total nəzarət var, yəni bunu qoyaq bir qırıq. Bu müharibənin bizə təsiri bir neçə aspekt olacaq. Birinci, İsrail bizim ən ciddi partnerlarımızdan biridir. Yəni Azərbaycan neft qazının təxminən 50%-nə yaxın İsrail alır. Bizim əsas silah təchizatımız İsraildir. İsraillə çox ciddi iqtisadi əlaqələrimiz var. Məsələmi deyirəm, hadisələr müəyyən istiqamətə yönələcəkdir. Bu imkanları itirəcəyimiz təqdirdə bu imkanlardan məhrum olacaq bir. İranda
40 milyon qardaşımız yaşayır. Oradakı mədəniyyət, tarix bizim mədəniyyətimiz, bizim tariximizdir. Orada həmişə İranda müharibə olanda Azərbaycan türklərini qabağa veriblər. Orada yenə də müharibə başlasa Azərbaycan türklərini daha çox qırmağa çalışacaqlar. Xüsusən Cənubi Azərbaycan gənclərini məhv edəcək, hansı ki onlar bugün Cənubi Azərbaycan türklərinin azadlığını istəyirlər, milli hüquqlar uğrunda mübarizə aparan adamlar bunları fürsətdən istifadə edib müharibədə qırdırmağa çalışacaqlar. Orada baş verəcəksə, əgər İranda ciddi tənəzzül olacaqsa, ən azı ən qədər qardaşımız oradan qaçqın düşəcək, bunu Azərbaycan qarşılamağa məcburdur. Azərbaycanla İran arasında 8 milyard dollardan artıq dövriyyəsi var, ticarət dövriyyəsi, bu pozulacaq. O qədər Azərbaycan üçün təhlükəli şeylər yaranacaq ki, bu qarşıdurma olacaqsa. Amma xalqımız bir şey arxanırsa, İsraillə İran arasında heç vaxt ciddi qarşıdurma olmayacaq. Çünki dərin qatlarda İsraillə İranın maraqları üst-üstə düşür. İsrailin məqsədi Ərəb dünyasını. Baxın, Netanyahu bir söz, Faslanla Yahudilər qardaş kimi yaşayacaqlar. Tək ki, İrandakı rejim olmasın. Bəs Ərəblərlə? Sən niyə Ərəblərlə qardaş kimi yaşayacaq demirsən? Deyirsən, Faslanla qardaş kimi yaşayacaq. Elə sənin öz ərazində 1 milyon Ərəb var. Deyirsən ki, biz Ərəblərlə qardaş kimi yaşamaq hazırıq. Amma baxın, nə deyir? Əgər İrandakı rejim dəyişsə, biz Faslanla Yahudilər qardaş kimi yaşayacaqlar. Deməli, Ərəblərlə qardaş kimi yaşamaq fikirləri yoxdur. Bu da nə deməkdir? Bu deməkdir ki, doğrudan da İranı onlar özlərinə həqiqətən də qardaş bilirlər, yaxın bir dövlət bilirlər. Çox da İran, nə bilim, Hizbullah belirlik. Əksindən baxsam, Hizbullahın da, Həmasın da, Hüsülərin də apardığı siyasət oradakı Ərəb xalqının məhvinə gəlir. Bax, bugün Livana hücum eləyir İsrail. Kim qırılacaq? Faslar ya Ərəblər? Ərəblər qırılacaq. Və yaxud da Husilər neytrallaşdırıb, qırılan kimdir? Yəmən ərəbləridir. Və yaxud da tutaq ki, Fərəstində bu müharibədə 50 min, 100 min adam ölən kimdir? Bir dəfə ölüm orada. Hamısı ərəblərdir. Fikirləyəsində söhbət nədən gedir? Bu güclərin arxasında Faslar durur, ölən ərəblərdir. Yahudilərin də batısı deyir ki, biz Faslarla qardaş kimi yaşamağa hazır və qardaş kimi yaşayacaq. Amma ərəblərlə yox. Problem belə qoyulubdur. Ona görə də heç vaxt narahat olmayan İsraillə İran arasında heç bir münaqişəyə qarşıdurma olmayacaq. Qarşıdurma Ərəb ölkələrindən olacaq. Məqsəd Ərəb dövlətlərini viran qoymaqdır. Ola bilsin ki, Suriyaya girsin İsrail, ola bilsin ki, Yordaniya tamamilə Livanı işğal eləsin, Yordaniyaya hücum eləsin. Nə düzdür indi onların Amerikanın əlaqələri var deyən, ola bilsin Amerika buna imkan verməsin. Amma İsrail Ərəb ölkələri, ətrafındakı bütün Ərəb ölkələri zəiflətməyə çalışacaq. Mübahisə Ərəb millətçiliyi ilə Yahudi millətçiliyi arasındadır. Müsəlmanla Yahudi dini arasında mübahisə yoxdur. Zaten Quran da bizə qadağan eləyir. Quran əmr eləyir ki, siz də İslamsız, onlar da İslamdır. Bir dində, dinimizin adı İslamdır. Yahudilərin də dinin adı İslamdır. Həm ümmət fərqlidir, oradan Musəvidir, biz Məhəmmədiyik, onlar İsəvidir və ya da Xristiyan, nə adı qoysan qoy. Ümmətlərimiz fərqlidir, amma din birdir, İslamdır. Quran-ı Kərim, Ali İmran surəsində Allahın dini birdir, İslamdır. Yahudilər də, xaçpərəslər də düzdür, tərif olunmasın, kənara qoysan. Onlar da Allahın vahid dinindədir. Nə Musa Peyğəmbər çox Allahlığı təbliğ edib, nə İsa Peyğəmbər çox Allahlığı təbliğ edib. Tək Allahlıq isə İslam deməkdir. Ona görə də bir şey bilməli, İsrail, Fələstin məsələsinin arxasında dini məsələ durmur, biz özümüzü yırtırıq, müsəlman kimi. Bunun arxasında Ərəb-Yahudi qarşı durması durur. Təbii ki, bəzi qüvvələr bunu bəzən dini müstəviyə gətirməyə çalışırlar, digər qeyri ərəblər də bu prosesə qoşmaq istəyirlər. Eləcə də bəzi qüvvələr İslam bayrağı altında bölgədə özünün siyasi təsirini yaratmaq istəyir. Məsələn, İran həm Həmasa dəstək verir, həm Hizbullaha dəstək verir, həm Huslərə dəstək verir. Yəmən də İranın təsiri altındadır. Buna görə Livan da İranın təsiri altındadır. İraq da Hizbullaha görə müəyyən mənədə İranın təsiri altındadır. Yəni İran özünün dövlət təsirini Ərəb ölkələrinə yaymaq üçün Fələstin məsələsindən istifadə edir və bu zamanda seçdiyi metod Ərəb xalqlarının əleyhinədir. Onların zəifləməsinə, Ərəb dövlətinin zəifləməsinə əksinə İranın bu bölgədə bir güclənməsinə səbəb olur. Məsələn, baxın, biz hamımız bilirik İranla Ərəb ölkələri arasında ciddi konflikt var. Məhzəb konflikti var, o var, geopolitik maraqlar toqquşur. Ərəb ölkələri nə qədər zəifliyirsə, İran bir o qədər güclənir. Yəni, baxın, müharibənin nəticəsində kimə xeyr eləyir bu müharibə? Bu qarşıdurmalar kimə xeyr eləyir? Livan dağılacaq,
Suriye dağılır, İrak dağılacak, sabah Misir'de problem yaranacak, İordanya'da problem yaranacak, bir kadar da proses inşa verirse Saudi Arabistan'da problem yaranacak ama İran'da hiçbir şey olmayacak. Neticede İran'ın en büyük rakiplerinden biri olan Arap dünyası çökecek, zayıflayacak. İran'ın da maksadı budur, harcı gücüler de bundan istifade edirler. Liberalizmin de səhvləri var, retromaniya yazır, həddən artıq azadlıq vermək, məsələn, cinslərin yaxınlığı filan, qalan bir şəhətdə isə liberalizm. Kimə azadlıq verin? Liberalizm dedir, həddən baxın, hörmətli televiziya tamaşaçıları, azadlıq ya var ya yoxdur, azadlıq elə şey ki, onu kusa-kusa kəsib pendə kimi dilim-dilim verəsən. Ona görə də rəhmətli Xəlil Türk deyirdi ki, istəmirəm azadlığı qram-qram, istəyirəm qolumdakı qandalları qram-qram. Axı bu azadlıq nədir ki, onu biraz verəsən, biraz verməyəsən. Azadlığın nə kimi mənfi tərəfi var ki, onu verməyəcəksən. Nədir bax, azadlığın mənfi tərəfi nədən ibarətdir? Bu, azad cəmiyyətlərdə mənfi tendensiyalar insanların mənfi keyfiyyətləri ilə bağlıdır. Azadlıq şəraiti ilə bağlı deyil. İki dənə adamı bırax meşəyə, biri çalışacaq ki, ağlı ki, xilas olsun. O, bir sənin ağlı olmasa, vaxtını boş etsə, bir də baxa, qaranlıq oldu, vəhşi evinə gəldi, onu parçalandı. İndi ikisi də vəhşi azadlıqlardır, amma ikisinin taleyin olmadı axı. Yəni, eləcə də cəmiyyətdə bir demokratik azadlıqla verir. Cinayətkarlar çalışır, ondan öz məqsədlərini istifadə etsin. Ağıllı, qeyrətli, namuslu, vicdanlı insanlar da ondan cəmiyyətin inkişafı, xalqın inkişafı, millətin inkişafı üçün istifadə edəməzdir. Ona görə də azadlığın hər hansı bir şəkildə məhdudlaşması bütünlükdə azadlığın məhdudlaşması deməkdir. Baxın, bizdə çox tez-tez qəbdə olan bu bəzi problemlər şişirdilir və bundan da demokratiyanın əleyhinə istifadə olunur. Əksinə o problemlərin demokratiya aidiyyatı yoxdur. Avtoritar dövlətlərdə, totalitar dövlətlərdə o qüsurlar 1000 dəfə Avropadan çoxdur. Sadəcə Avropa elə bir şərait yaradacaq ki, şəffafdır, ona görə kiçik eyblər də görsənir. Totalitar cəmiyyətdə dövləti cinayətlər belə elə gizlədilir ki, güya burada heç bir belə bir cinayət yoxdur. Nə məhkəmələr işləyir, nə prokuror işləyir, nə müstəndir işləyir, o işləyir. Yəni, totalitar cəmiyyətdə, demokrat cəmiyyətdə görsənən fərq bununla bağlıdır. Yoxsa azadlıq qədər böyük bir neymət yoxdur. Zaten Allah Taala da insanları hür olaraq yaradı. Hürriyyət insanın birinci həyatının məqsədi olmalıdır. Azad olmayan insan inkişaf eləyə bilməz, azad olmayan insan ləyaqətini qoruya bilməz. Bu nə deməkdir ki, biraz azadlıq vermək lazım, biraz vermək lazımdır.